Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ATV Xəbərdə xoş gördüyə əvvəlcə anonslara nəzər salaq. Prezident İlham Əliyev Praqada səfərdədir. Dövlət başçısı İlham Əliyevin Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişellə görüşü keçirildi. Ermənistan dezinformasiya yaymaqla təxribat əməllərini gizlətməyə çalışır. Müdafiə Nazirliyinin məlumatı. Beynəlxalq insan hüquqları müdafiəçiləri Ermənistanı Xocalı soyqırımını tanımağa çağırdı. Azərbaycan Milli Şəhər Salma Forumu işini Bakıda davam etdirir. Abidələrin vəziyyətinə uyğun olaraq, onların əhəmiyyətinə uyğun olaraq, onların bərpası, konservasiyası və regenerasiyası planlaşdırılır. Taylandda uşaq reabilitasiya mərkəzinə silahlı hücum oldu. Həyatını itirənlərin sayı artdı. Yunanistan sahillərində miqrantlarla dolu iki qayıq batdı. Prezident İlham Əliyev Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin və Çex Respublikasının başnaziri Peter Fialanın dəvəti ilə Avropa Siyasi Birliyi zirvə toplantısında iştirak etmək üçün Praqada səfərdədir. Azərbaycan prezidenti İlham Əliyevin Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişellə görüşü keçirilib. Görüşdə Ermənistan-Azərbaycan əlaqələrinin normallaşdırılması istiqamətində Brüsseldə Şarl Mişelin iştirakı ilə keçirilmiş görüşlərin əhəmiyyəti qeyd olundu. Prezident İlham Əliyev Şarl Mişelə vasitəçilik missiyasına görə təşəkkürünü bildirdi. Dövlətimizin başçısı Azərbaycanın Brüssel formatını dəstəklədiyini qeyd etdi. Şarl Mişel bununla bağlı dövlətimizin başçısına minnətdarlığını bildirdi. Söhbət zamanı gələn ay Brüsseldə keçirilməsi nəzərdə tutulan üçtərəfli görüşün gündəliyi müzakirə olundu. Görüşdə Azərbaycan-Avropa İttifaqı tərəfdaşlıq əlaqələrinin gələcək perspektivləri barədə fikir mübadiləsi aparıldı. Prezident İlham Əliyev Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin və Çex Respublikasının başnaziri Peter Fialanın dəvəti ilə Avropa Siyasi Birliyi zirvə toplantısında iştirak etmək üçün Praqada səfərdədir. Bununla bağlı hazırlanan xüsusi reportajı təqdim edirik. Çex Respublikası rotasiya əsasında bu il iyulun 1-dən dekabrın 31-nə dək Avropa İttifaqı Şurasına sədrliyə. Rəsmi Praqa bildirib ki, İttifaqın gündəliyinə daxil olan məsələlərin həlli o qədər də asan deyil, lakin çağırışlar dövründə daha dərin dialogun qurulmasına ehtiyac var. Bu mənada Avropa Siyasi Birliyinin ilk zirvə toplantısı həm rəmzi, həm əlamətdar hadisə sayılırlar. Avropa Siyasi Birliyinin yaradılması təşəbbüsü Emmanuel Macron, ideyanın təkmilləşdirilməsi mərhələsi isə Şarl Mişelə aid. Praqadakı ilk zirvə toplantısının 44 ölkəsi sırasında Avropa İttifaqına daxil 27 üzv dövlətlə bərabər Türkiyə, Böyük Britaniya, Qərbi Balkan ölkələri və digərləri yer alır. Azərbaycan Şərq tərəfdaşlığı regionundan dəvətlər sırasındadır. Avropa Siyasi Birliyinin ilk zirvə toplantısı Praqa qəsrində keçirilir və bu qəsr çexlər üçün mədəni simvol, eyni zamanda tarixi institut kimi hesab olunur. Bəs bu yeni platformanın özü institut kimi necə effektivliyini göstərəcək? Əslində, mütəxəssislər qeyd edir ki, bu hazırda mövcud olan institutların ləğvi və ya yer dəyişməsi deyil. Effektivliyi nə dərəcədə olacaq? Biz bu sualın cavabını yaxın gələcəkdə biləcəyik.
Əsası 9-cu əsrdə qoyulan Praqa qəsri 70 min kvadrat metr ərazidə mövcud olan monumental memarlıq kompleksidir. UNESCO-nun dünya irs siyasında olmaqla bərabər miqyasına görə Guinness-in rekordlar kitabına da düşüb. 100 illər ərzində yerli hökmdarların iqamətgahı olub. Avropa Siyasi Birliyinin Praqadakı ilk toplantısında müzakirə olunacaq məsələlərə gəldiyi də bura sülh və təhlükəsizlik, enerji, iqlim və iqtisadi vəziyyət mövzuları da alınır. Plenar iclasından əlavə liderlərin ikitərəfli və çoxtərəfli görüşləri də nəzərdə tutulur. Birlik bu platformaya qoşulanların Avropa İttifaqı üzvü olacağı mənasını ifadə etmir. Bu təşəbbüs tərəfdaş ölkələrlə siyasi münasibətlərin gücləndirilməsi üçün çərçivə rolunu oynayacaq. Avropa siyasi həyatının əsas hadisəsinə şahidlik edəcəyimiz şübhəsizdir. Bunu təkcə hadisəni işıqlandırmağa gələn dünyanın aparıcı kütləvi informasiya vasitələrinin nümayəndələrinin sayında görmək olar. Yüzlərlə media nümayəndəsi məhz Praqa qəsrinin əsas giriş hissəsində Çex Respublikasının baş nazirinin sammitdə iştirak edəcək liderləri qarşılanma mərasimini gözləyir. Təxminən 6 dəqiqədən sonra görüş başlayacaq. Azərbaycanın tədbirdə iştirakı həm Avropa institutları ilə münasibətlərin dərinləşdirilməsi, həm də ölkəmizin qitənin enerji təhlükəsizliyində artan rolu baxımından əhəmiyyətlidir. Statistikaya nəzər salsaq görərik ki, ölkəmiz 2021-ci ildə Avropaya 8,2 milyard kubmetr qaz ixrac edir. Bu il ixracın 11,5 milyard kubmetrə çatdırılması gözlənilir. Azərbaycan liderinin Avropada yüksək nüfuzu haqda isə elə Avropa liderlərinin öz çıxışlarından bəzi ifadələri yada salaq. Serbiya prezidenti Aleksandr Vučić: "Dostumuz İlham Əliyevin iştirakı olmasaydı, bizim hər birimiz üçün qaz, eləcə də elektrik enerjisi təchizatının şaxələndirilməsini ümid etmək asan olmazdı. Əziz dostum, görürəm ki, indi siz Avropada çox məşhurlaşmışsınız." Şimali Makedoniyanın prezidenti Stevo Bindarovski: "Avropada ən çox arzu olunan şəxs Azərbaycan prezidenti." Bolqarıstan prezidenti Rumen Radev: "Prezident Əliyevin simasında özünü etibarlı tərəfdaş kimi sübut etmiş Azərbaycandan real qaz axını var." Statın sonu. Azərbaycan ordusu bölmələrinin minatan və iri çaplı silahlardan istifadə etməklə Ermənistan silahlı qüvvələrinin mövqelərini güya atəşə tutması barədə yayılan məlumat qarşı tərəfin növbəti dezinformasiyasıdır. Müdafiə Nazirliyinin məlumatında belə deyilir. Bildirilir ki, dünən axşam saatlarında məhz Ermənistan tərəfi Basarkeçər rayonunun İstisu yaşayış məntəqəsi istiqamətindəki döyüş mövqelərindən Azərbaycan ordusunun üzbəüz mövqelərini atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun bölmələri yalnız Ermənistan tərəfi
tərəfindən törədilmiş təxribatlara qarşı cavab tədbirləri görür. Növbəti dəfə vəziyyətin gərginləşdirilməsinə görə məsuliyyət tamamilə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür deyə açıqlamada bildirilir. Beynəlxalq insan hüquqları müdafiəçiləri Ermənistanı Xocalı soyqırımını tanımağa çağırıblar. BMT-nin Cenevrədəki ofisində keçirilən və Xocalı Barışıq üçün Etiraf Et koalisiyası tərəfindən təşkil olunan tədbirdə Srebrenica və Xocalı soyqırımları arasında bənzərliyə diqqəti çəkilib. Bildirib ki, Ermənistan rəhbərliyi Qarabağ münaqişəsi zamanı baş vermiş ən kütləvi qırğına görə məsuliyyəti hələ də qəbul etməyib. Bu isə post-münaqişə dövründə iki xalq arasında dayanıqlı sülhün əldə olunması qarşısında əsas maniyələrdən biridir. Tədbirdə qəbul edilən kommunikədə beynəlxalq təsisatlara və insan hüquqları təşkilatlarına müraciət olunaraq Xocalı Barışıq üçün Etiraf Et koalisiyasının məqsədlərinə dəstək vermək barədə çağırış əksini tapıb. Qeyri-hökumət təşkilatları Xocavənd rayonunun Edilli kəndində növbəti dəfə aşkarlanan kütləvi məzarlıqla bağlı beynəlxalq təşkilatlara bəyanat ünvanlayıb. Bəyanatda bildirilir ki, məzarlıqlarda tapılan cəsədlərin funksional vəziyyətləri onların qabaqcadan planlaşdırılmış qaydadan xüsusi qəddarlıqla öldürüldüklərini deməyə əsas verir. Baş verənlər silahlı münaqişə zamanı tətbiq olunan humanitar hüquq normalarının və ya müharibə adət və qanunlarının pozulması ilə nəticələnən müharibə cinayətidir. Qeyri-hökumət təşkilatları bəyan edib ki, Ermənistanın müharibə cinayətlərini beynəlxalq təşkilatlar, xüsusən beynəlxalq humanitar təşkilatlar adekvat cavab verməli, törətdiyi cinayətlərə görə Ermənistanı məsuliyyətə cəlb etməli və Azərbaycanın 4000-ə yaxın itkin düşmüş vətəndaşının taleyinə aydınlıq gətirməlidirlər. Azərbaycandakı xarici diplomatik korpusunun akreditə olunmuş hərbi ataşələri Xocavənd rayonunun Edirli kəndində olublar. Müvafiq dövlət qurumlarının əməkdaşları kənd ərazisində aparılmış qazıntı işləri, tapılmış qalıqlar və bundan sonra görüləcək işlərlə bağlı ətraflı məlumat veriblər. Müdafiə Nazirliyinin Beynəlxalq Hərbi Əməkdaşlıq İdarəsinin rəisi Hüseyn Mahmudov 12 nəfər azərbaycanlı hərbçinin qeyri-insani formada kütləvi şəkildə dəfn olunduğunu deyib. Bildirilib ki, skeletlərin hər biri ayrı-ayrılıqda müayinə olunacaq. Ekspertizadan sonra şəxslərin hansı növ zorakılığa məruz qalması müəyyənləşdiriləcək. Qeyd edək ki, bu Xocavəndin Edirli kəndində tapılan artıq 4-cü kütləvi məzarlıqdır. Müəyyən vəziyyətlərdə idilər, yəni onların başları sağa-sola əyilmiş vəziyyətdə önə doğru. Demək olar ki, əlləri, qolları yuxarıya dartılmış vəziyyətdədir. Bəzilərinin qol vəziyyətləri aşağıya doğru paralel vəziyyətdə uzanmışdır. Skelet sümüklərinin ayaqlarında çəkmələr görünür, dəriyə bənzər çəkmələr və bu bunların deməli hərbi qulluqçulara məxsus olduğu görünür. 2020-ci il sentyabrın 27-sində Ermənistan Silahlı Qüvvələrinin cəfə boyu törətdiyi geniş miqyaslı təxribatlara cavab olaraq Azərbaycan ordusu sonradan Dəmir Yumruq adlandırılan əks hücum əməliyyatına başladı. Müharibənin 10-cu günü də cəfədən zəfər xəbərləri gəlməklə davam edirdi. Oktyabrın 6-sında Azərbaycan ordusunun əks hücum əməliyyatı zamanı müxtəlif istiqamətlərdə düşmənin zirehli texnikaları, atəş dəstək və təminat vasitələri darmadağın edildi. Ermənistan Silahlı Qüvvələrinin 63-cü tank tabo Ordunun daha 3 tankı, o cümlədən 41-ci və 62-ci artilleriya alaylarının 4 ədəd qrad yayılım atəşli reaktiv sistemi məhv edildi. Düşmənin 42-ci artilleriya alayının atəş mövqeyində yerləşdirilmiş D-20 artilleriya qurğuları və onların heyətləri zərəsizləşdirildi. Vallıca məntəqəsində yerləşən mərkəzi silah sursat anbarı məhv edildi. Cəbrayılda düşmənin xeyli sayda silah sursat, döyüş və avtomobil texnikası qənimət götürüldü. Azərbaycan ordusunun uğurlu əməliyyatları nəticəsində Cəbrayıl rayonunun Şıxəliağalı, Sarıcalı, Məzrə kəndləri və müxtəlif istiqamətlərdə bir neçə strateji yüksəkliyi azad olundu. Cəbhədə ağır məğlubiyyətə uğrayan Ermənistan silahlı qüvvələri həmin gündə yaşayış məntəqələrimizi ağır artilleriya qurğularından və raket sistemlərindən atəşə tutmaqda davam edirdi. Bunun nəticəsində həlak olan şəxslərin sayı 27-yə, xəsarət alanların sayı isə 141-ə çatmışdı. Buna baxmayaraq, ordumuzun zəfər yürüşü davam edirdi və oktyabrın 6-sında böyük qələbədən bizi cəmi 34 gün ayırırdı.
1988-1992-ci illərdə qeyri-döyüş şəraitində Ermənistanın Azərbaycanlı əhaliyə qarşı törətdiyi kütləvi qırğınlar və cinayətləri üzrə 212 cinayət işi açılıb. Atəşkəsdən sonra 2020-ci ilə qədər isə belə cinayət işlərinin sayı 918-ə çatıb. Baş Prokurorluq və Xarici İşlər Nazirliyinin birgə briefingində bu barədə məlumat verilib. Ermənistanın törətdiyi müharibə cinayətlərinin tərkibi olaraq itkin düşən azərbaycanlıların taleyi daim aktualdır. Azərbaycanın Baş Prokurorluğu və Xarici İşlər Nazirliyi məsələ ilə bağlı birgə bəyanatla çıxış edib. Biz artıq bugünə bizim həm hərbi prokurorluq, həm deməli dövlət təhlükəsizlik xidməti olar nəzdində itkin düşmüşlərin deməli əsir və itkin düşməsinə komissiyanın birlikdə xeyli iş aparmışıq. Bugünə həmin itkin düşən şəxslərin 10 mindən artıq, yəni hər bir itkin düşənin 2 və yaxud 3 qohumundan biz DNK nümunələri götürmüşük və baza yaratmışıq. Çünki bu deməli cəsədlər bizə tapdıqca, verildikcə biz onları müqayisəli təhlil aparırıq. Ermənistan Azərbaycana qarşı törətdiyi cinayətləri inkar etməkdə davam edir deyən Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov bu məsələ ilə bağlı Azərbaycan tərəfinin beynəlxalq təşkilatlar qarşısında öz tələbi olduğunu bildirdi. Biz bu gün beynəlxalq təşkilatlardan xarici dövlətlərdən, xüsusilə o dövlətlərdən ki, bu və digər hallarda Azərbaycana çağırış edir, bu və digər faktların araşdırılmasını təkidlə tələb edir, bu kimi çağırışlar edir. Bundan bağlı təbii ki, bir mənalı mövqeyimiz ondan ibarətdir ki, bütün bu dövr ərzində törədilmiş cinayətlərə görə Ermənistana münasibətdə biz bu çağırışları eşitmədik. Azərbaycandakı xarici səfirliklərin və xarici media nümayəndələrinin də iştirak etdiyi briefingdə deyilib ki, bəzi sosial media səhifələrində yayılan Azərbaycanlı hərbi qulluqçularının döyüş əməliyyatları zamanı erməni hərbiçiləri ilə qeyri-insani rəftarını əks etdirən video görüntülər də araşdırılıb. Həmin video materialların əksəriyyətinin saxta olduğu müəyyənləşib, eyni zamanda qeyd edilib ki, məsələ ilə bağlı cinayət işi açılıb, araşdırma aparılır, təqsirləndirilən şəxslər müəyyən edilərək məsuliyyətə cəlb edilməsi üçün əməliyyat istintaq tədbirləri başlatılıb. Ancaq Ermənistan Azərbaycan hərbi qulluqçularına qarşı törədilən cinayət hadisələri bununla bağlı sosial şəbəkələrdə yayılan video və foto materiallar haqqında hər hansı açıqlama vermir. Briefingdə o da qeyd olunub ki, atəşkəs dövründə 400 hərbi qulluqçu, 31 mülki şəxs qətlə yetirilib, 1042 hərbi qulluqçu, 69 mülki şəxsə qarşı qəsdən öldürməyə cəhd faktı müəyyən edilib. Bütün bunlar beynəlxalq aləmdə yol verilməz cinayət aqlarıdır. Günay Bünyadzadə, Zaur Bayramov, Röya Bənənyarlı, AzTV Xəbər. Azərbaycanda Milli Şəhər Salma Forumu işini paytaxtda davam etdirib. Forumun müzakirə mövzularından biri də mədəni və tarixi irsin post-konflikt dövründə bərpasıdır. Sessiyada çıxış edən Mədəniyyət Naziri Anar Kərimov bildirib ki, azad olmuş ərazilərdə arxeoloji abidələrin bərpasına başlanılıb. İşğaldan azad edilmiş ərazilərdə tarix və mədəniyyət abidələrinin qorunması və bərpası ilə bağlı yol xəritəsi təsdiqlənib. Bu yol xəritəsi yerli və xarici ekspertlərlə birgə hazırlanıb. Bərpa prosesi 6 mərhələdən ibarətdir və onların ardıcıllığının düzgün müəyyənləşdirilməsi vaxt və resurs itkisinə yol verməməyə imkan yaradır. Abidələrin vəziyyətinə uyğun olaraq, onların əhəmiyyətinə uyğun olaraq, onların bərpası, konservasiyası və regenerasiyası planlaşdırılır. Arxeoloji abidələrə gəldikdə isə həmin abidələr təbii ki, çox pis vəziyyətdə idi və o abidələrin deməli konservasiya edilməsi ilə bağlı Mədəniyyət Nazirliyi tərəfindən davamlı olaraq işlər görülməkdədir. Ukraynada müharibə davam edir. Zaporojyeyə son raket hücumu tələfat və dağıntılara səbəb olub. Bu arada Avropa İttifaqı Rusiyaya qarşı növbəti sanksiyalar paketini qəbul edib. Rusiya hərbçiləri Zaporojyenin mərkəzində infrastruktur obyektlərinə raket zərbələri endiriblər. Ukrayna tərəfinin məlumatına görə şəhərə 7 raket atılıb. Hücum nəticəsində 2 qadın həlak olub, 12 nəfər xəsarət alıb. Bundan əlavə çox mərtəbəli binalar dağılıb, bir çox yerdə yanğınlar qeydə alınıb. Dağıntılar altında qalanlar olduğundan hücum qurbanlarının sayının artacağı istisna edilmir. Bu arada Avropa İttifaqı ölkələri Rusiyaya qarşı 8-ci sanksiyalar paketini, o cümlədən neftin 3-cü ölkələrə satışına qiymət məhdudiyyətlərini qəbul edib.
Bu paket Rusiyanın gelirlerini məhdudlaşdırmaq üçün 7 milyard avroluq yeni idxal qadağalarını nəzərdə tutur. Sanksiyalar Rusiyanın qərb texnologiya sənayesinə, xüsusən də elektronika komponentləri, təyyarələr və kimyəvi maddələrin idxalına çıxışına təsir edəcək. Bildirilir ki, bu, Rusiya hərbi sənayesinin effektiv işləməsini faktiki olaraq qeyri-mümkün edəcək. Brüssel həmçinin Rusiya hökumət orqanlarına və ya hüquqi şəxslərə IT konsalting, hüquqi məsləhət, memarlıq və mühəndislik xidmətlərinin göstərilməsinə qadağa qoyub. Yeni paket eyni zamanda bir sıra şəxslərə və təşkilatlara, o cümlədən yüksək rütbəli məmurlara və Ukrayna ərazilərində bu yaxınlarda keçirilən referendumda iştirak edənlərə qarşı sanksiyalar əhatə edir. Xavər Əliyeva, Fərda Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər.